Aprelin 8-də Bakı Apellyasiya Məhkəməsində Nida Vətəndaş Hərəkatının üzvü Zaur Qurbanlı barəsində seçilmiş həbs qəti imkan tədbirinin ləğv edilməsi ilə bağlı iddia üzrə məhkəmə prosesi keçirilməli idi. Apellyasiya Məhkəməsinin qarşısına Gənclər Hərəkatının üzvləri, gənc fəallar toplaşmışdılar. Hakim Əflatun Qasımov cinayət işinin materialları ilə tanış olmadığını əsas gətirərək, saat 12:30-a təyin edilən prosesi 16:00-a təxirə salsa da, sonradan məhkəmənin aprelin 9-unda keçiriləcəyini elan edib. Bugün keçirilən prosesdə Nida fəalı Zaur Qurbanlının apellyasiya şikayəti təmin olunmayıb. Qərara münasibət bildirən vəkil Xalid Bağırov Zaur Qurbanlının işində saxtakarlıq olduğunu açıq-aşkar gördüyünü deyib. Həbsin siyasi sifarişli olduğunu qeyd edən vəkil, qərarın hakimlərin iradəsindən asılı olmayaraq, sübutlar araşdırılmadan həyata keçirildiyini bildirib. Məhkəməyə biz bilirsiniz də dünəndən 2 dəfə təxirə saldıq məhkəmə ki, istintaq cinayət işlərini gətirsin. Ümumiyyətlə, Zaur Qurbanlıya qarşı hər hansı bir sübut varmı işdə? Onlar ilkin sübutlar deyilir onlara, onlar heç olmasa araşdırılsın. İş gəldi, bu boyda bir 2 ton işdir. Üstündə nə yazı var, sadəcə belə papqada belə qoydular, iş burada. Nə sübutlar o elan olundu, nə digər, heç bir şey olmadı. Yəni, biz bilmədik ki, bu iş buna aiddir, aid deyil. Ümumiyyətlə, Zahir haqqında orada nəsə yazılıb, yazılıb. Məhkəmə bir mənası üçündə, heç gətirməyə mənası yox idi, yəni sadəcə fars idi. Əməllə başlı bir fars idi. Belə bu şəkildə məhkəmə 3 ay həbs qəti imkan tədbirini qüvvədə saxladı. İstintaq qrupuna rəhbərlik edən İbrahim Lembaranski gəldi və bizim tələbimizə ki, hər hansı bir sübut, dəlil işdə varmı? Sadəcə məhkəməyə döndü ki, sübut var. Sübut var, bəs? Bəli. Hansı konkret nədədir, nədə ittiham edirlər, molotov kokteyli olub, olmayıb, kimdə olubdur? Bu yoxdur. Və gördüyüm nədir? Hakimlər özləri də başa düşürlər ki, bu yəni bir sifarişdir və onlar onu icra etməlidirlər. Amma bunların içində deyək, bir qismi var ki, əgər onu deyək, utana-utana edirsə də, bir qismi var ki, sadəcə onlara imkan versələr, bəlkə bugünkü gəncləri qırarlar. Onların Mirzəli nədir? O hakimlərin içində biri Mirzəli Abbasovdur. Onun orada cəmfaşanlığını görən bir şəxsdə belə fikir yaranardı ki, Zaur Qurbanlı onun hansısa bir yaxını qətlə yetirir. Mən istəyirəm ki, bu tip adamları hamı bilsin. Bu sifarişli hökmləri çıxardan, buna zəmin yaradan və bunu cəmfəşanlıqla bu saxtakarı müdafiə edənlərin hamısı gələcəkdə məsuliyyət alınsın. Qeyd edək ki, Zaur Qurbanlı Cinayət Məcəlləsinin 228.3-cü qanunsuz olaraq silah, onun komplekt hissələrini, döyüş sursatı, partlayıcı maddələr və qurğular əldə etmə, başqasına vermə, satma, saxlama, daşıma və gəzdirmə maddəsi ilə ittiham olunur. Aprelin 1-də Nəsimi rayon məhkəməsi onun barəsində 3 aylıq həbs qəti imkan tədbiri seçib. Bundan əlavə isə daha 6 nidaçı həbs olunub. Onların barəsində də 3 aylıq həbs qəti imkan tədbiri seçilib.